Faiz milyon kişi. Bilmirəm nə olub bankomatlara. Pul xəzinədən xəzəllə verir. Əskinas salırsan avtomatlara. Xırdanı qaytarıb qızılla verir. Bazarda üzümə versən xəzəldən satıcı paraya xırdam yox deyir. Üzülmə, qonşuda pozduraram mən. Onda bu mağdurdan xeyli çox deyir. Məktəbdə müəllim elə əzəldən, uşaqdan bayramlıq umur xəzəldən. Toy bayram çağıdır, toyda xanəndə xəzəl xışmalıyır, deyib qəzəldən. Təbiblər daş atıb başını tutur. Pul para götürməm, tövba deyir. Xəstəniz sağalar inşallah, onda xəzəl gətirərsən bir torba, deyir. Qızıla bürünüb ulduz bürcləri, zəif ulduz da var, xəsarətlidir. Avtobus marşrut sürücüləri, sərnişin yanında xəzalətlidir. Qalığı verməyə çatmıyır gücü. Yüzlük xəzəl verən şəllənib gedir. Növbədən evinə dönən sürücü bir xaşal xəzəli şəllənib gedir. Avqustdan xatirə qızıl ton qalıb. Alışıb qalanır payız tonqalı, yüzlərlə xaşalla xəzəl yansa da, hələ gör yanası neçə ton qalıb. Biz ki təbiətə ərk edənlərik. Tutaşır alovda simurq lələyi, payız milyonçusu bərk gedənlərik. Payız başımıza qızıl ələyik.